gördük. 2026-cı ilin ilk mətbuat konferansından salamlayırıq. Öncə Qurban müəllim də sizləri salamlasın, daha sonra suallara keçir. Tamamıyla müəllimci, çox xoşdur sizləri görmək. Gün sayıda olsa da birini görüşməmişik. Onlara adlayalım, işimizdə həyatımızda. Buyurun başlayaq. Buyur Kenan. Yeni ildə olar 2006-cı ildə. Komandada hazırki durum necə? Komanda istirahətdən olsa necə qayıdıblar? Hazırki durumları necədir və qarşıdakı planlar nədir? Geçen de gelmiştim ki istirahətdən var idi futbolçlarından. Ümumi belə pis deyil, pis istirahət eləməyiblər. Sadəcə bir futbolçu bəstələndilər. Bravo, Kaşu, Zalayla komandaya qoşulmuyor. Qayda başlar açmağa. Kaşu 1-2 gün güzel oldu. O da bəstələndi. O da bugündən başlar komandayla. Ümumi belə nə olar ki, pis dönmürlər, yaxşı istirahət edirlər. Üzləri biraz gülür. Yaxşı həvəslə məşq edirlər, hazırlaşırlar. Belə normal. Buyurun. Mən də Lorazdan deyirəm. Qarabağın Çempionlar Liqasındakı növbəti rəqibi Eintracht Qarabağdan fərqli olaraq 3 rəsmi oyun keçirəcək, amma Qarabağ ilə ilk rəsmi oyunu Eintracht'a qarşı keçirəcək. Aslında gözləmək olardı ki, Qarabağ ən azından bu oyunun ağırlığını hiss eləmək üçün Eintracht'a yaxın bir rəqiblərlə oynasın. Bunun üçün Dubaya, Birləşmə Ərəb Əmirliklərinə getmək olardı, amma Qarabağ rəqiblərinə baxanda doğrudur. Neftçi, Fərqani, Özbəkistan çempionudur, digəri Polşa çempionu. Yəni necə ən azından Eintracht'a yaxın rəqib seçmədiniz. Antalya'da ola bilər, yox idi, amma digər ölkələrdə olmamış olmaz. Bu maliyyə ilə bağlı yoxsa, yəni o Dubaya falan getmək, yoxsa futbolçuları daha çox belə yalnız Eintracht oyununa fokuslandırmaq üçün, yəni o psixoloji baskını etməmək üçün bu cür seçim elədiniz? Maliyyə ilə bağlı heç bir sıkıntı yoxdur. Sadəcə birdən-birə, yəni il boyu biz belə rəqiblər oynamışıq. Belə baxsaq, il mayından bu yana növbəti rəqiblərimizin güclü ümumiyyətcə səviyyəsi növbəti eyni olub. Bugün, bu günlərdə biz hazır deyilik belə bir komandayla hal-hazırda 9-dan gelip oynayaq. Amma bundan belə hansı ki qarşımızdakı rəqiblər də düşündüyümüz qədər bəlkə ciddi rəqiblərdir. Sadəcə bizim 90 dəqiqə biz olar ki bu oyuna kimi bir oyunumuz olacaq. Bizim ilk oyunumuz da böyük ehtimal hazırlığın geçişatına baxaraq belə bu proqrama böyük ehtimal pissə hər futbolcu bir hisse oynayacaqlar. Böyle bir fikrimiz var. Ama ikinci oyunda 90 dəqiqə oynamaq nələrə tutulub. Bu da bəzi oyuncuların hazırlığına baxacaq. Amma hər bir halda elde bir büyük vaxt itirməmişik ki, biz birdən-birə o rəqiblərə qarşı oynamaq üçün əlavə bir həm çox güc sərf edək, həm də çox enerji sərf edək. Ona görə belə məncə hazır planımızda bir problem olmayacaq. Sadəcə bizim əgər əskiklərimiz var idi. Sezonun sonunda hansı ki həm yorğunluqla irəli gələn, həm psixoloji gərginliklə irəli gələn biraz bəzi detallarda samsızlıq var idi. Onları biz aradan qaldırmaq üçün, ona görə bizim daha çox oyundan çox məhdələ ehtiyacımız var idi. Hansı ki bunları qaydasına salmaq üçün və bu 15-20 gündə futbolcu elə çox ciddi öz formasını, idman formasını itirmir. Çünki həm aktiv olduq edir, aktiv istirahət edirlər, həm də yəni bizim bu günlərdə onların həm sağlamlığını, həm gücünü, hazırlığını bizə qeyd etmək lazımdır. İnşallah başqa bir sıkıntımız inanmaqlı olsun. Buyurun növbəti suallar. Buyurun. Ərbasının səbəbini sual olsun yerimizdə. Sabahın oyundan sonra səhv edəmlərsə futbolçulara futboldan zənglərlə bağlı çıxış eləmişsiniz. Səhv eləməzsəm. Qəbələn Kifayət qədər də maraq doğurmuşdur. Maraqlı da həmin çıxışdan sonra zənglərin sayı azalır yoxsa artır? Davam edir. Davam edir, amma çalışırıq yoluna qoymağa. Mən yenə deyirəm,
hər bir futbolçu başa düşmək olar. Yəni, ümumiyyətcə, mənim burada iradım belə deyək də, futbolçulardan çox, daha çox həmin o olunan zənglərədir. Çünki bir var, belə deyək də, bir futbolçuyla bir nəfər danışır və klub o futbolçuya qarşı bir nəfərlə danışır. Bir də var ki, 2, 3, 4 tərəfdən sanki vasitəçilik, sanki bunlar futbolçunun gələcəyini düşünənlərdir. Yəni, bir insanın bir, belə deyək də, hansı ki, ağası olardı, belə deyək də, hansı ki, bu işlərdə, hansı ki, başqa çox fikirlər görsən, hər tərəfdən mani olur. Yəni, narahat edən bu amillərdir, amma inşallah hər şey qaydasına düşür. Amma dediyim kimi yenə də davam edir. İnşallah bir o qədər tərs eləməz. Hocam, Yankoviçlə bağlı durum necədir hazırki məqamda? Normal hazırlanır. Yoxsa ayrılmaq variantı var? Yəni, məndə hələ ki, belə bir məlumat yoxdur. Hal-hazırda belə getmək, ayrılmaq, belə bir məlumat yoxdur. Qudam müəllim, bu zənglər yerli futbolçulara aiddir. Bəs onlara nə dərəcədə maraq var? Azərbaycan futbolçulara. Var, hamısı da var. Hamısı da var. Elə bəlkə də daha çox elə Azərbaycanlı futbolçulara bizim öz menecerlərimizin də sayı çox olur. Bizim öz menecerlərimiz də o futbolçulara kənardan zənglər edirlər, kənardan maraqlanırlar və daha çox onları narahat edirlər. Daha çox onları istəyirlər. Necə deyim, belə onların gələcəyini düşünən, belə deyək də, menecerlər, mənim dostları, ətrafı daha çoxdur. Buyurun. Sualı konkretləşdirək. Bu ay ərzində, yanvar ay ərzində komandadan gedən və yaxud gələn olacaqmı? Hələ ki, belə bir konkret bir danışıq apardığımız getməsi üçün, gəlməsi üçün belə bir konkret fikir yoxdur. Buyurun. Robert Uğurlar arzulayın bu ildə. Mediada, həm xarici mediada, həm yerli mediada Qarabağın transferli oyuncularla bağlı çoxlu xəbərlər yayılır. Bunlar isə şayə də var, bəlkə həqiqət payı olanlar da var. Sadəcə sualı bundan ibarətdir ki, konkret olaraq Qarabağ bugün hansı mövqe üçün futbol çatışındadır? Sırf hansı mövqeyə transfer etmək istəyir? Çünki bu təkliflər arasında həm müdafiəçilər var, həm yarım müdafiəçi, həm hücumçular var. İnanın ki, hər mövqeyə danışıqlar aparır. Və hər mövqeyə mən səhv etmirəmsə, ilin sonunda da bildirmişdim fikirlərimdə, bizim hal-hazırda ən çox iş saatı ayırdığımız tərəfi hansı ki, futbolçu transferindən bağlıdır. Hansı ki, xeyli sayda futbolçu bunu nəzərdən keçirdik, xeyli sayda futbolçuya baxırıq və danışıqlar aparırıq. Bu, həm qapı xətti, həm müdafiə, həm orta xətt, həm hücum. Çünki biz ümumiyyət olmaqlar durmuruq bu axtarışdır və danışıqlar gedir sadəcə görək hansı səviyyədə olacaq danışıqlar. Çox istəyirik ki, komandada biraz bəzi mövqelərdə bir neçə oyuncunun sayını artıraq. Buna ehtiyac var. Çünki biz keçən həddindən çox gücləndirdik. Həddindən artıq, əgər bu il boyu belə davam eləyərsə, bizim futbolçuların həm gücü çatmaz, həm onların psixoloji hazırlığı çatmaz. Çox vacibdir ki, biz əgər bu səviyyədə işimizi qoruyub saxlamaq istəyiriksə, bu səviyyədə biz davam etmək istəyiriksə işimizi, mütləq bizim mövqelərdə bir neçə oyuncunun çoxalmasına ehtiyac var, özdə normal səviyyədə. Bu həm oyunumuzda bunun köməyi, həm də bizim məşq prosesimizdə məşqimizin daha da keçməsinə bizim ehtiyacımız var. Buyurun. Buyurun. Aytaxın oyunun nəticəsinə uyğun olaraq komanda play-offa çıxarsa inşallah ki, o transferlərlə bağlı daha da hərəkətləndirmə gətirib çıxarda bilərmi? Yəni, o oyunda play-offa çıxmaq sizin planlarınıza təsir edə bilərmi? Yəni, biz planımızı ona görə qurmamışıq. Bizim hal-hazırdakı situasiyaya görə Aytaxda qalib gəldi, məğlub oldu, yəni belə bir fikirlə yanaşmamışıq. Əgər bizə belə bir düşüncə olsaydı, biz elə qruplara düşəndə bəlkə daha artıq adım atardı və bunu istəyirdik. Yenə də qruplara düşmüşük deyildik. Yəni, sadəcə komandadakı ümumi
bəzi dəyişikliklər etmək istəyirdik, amma hər bir halda gördük ki, alınmadı, tam istəklərimizi edə bilmədik və deyirlər ki, bu transfer ümumiyyətcə elə bir həddə gəlib çatıb ki, imza atıb futbolçu burada olmasa onun deyimləri ki, biz bunu əlimizdə komandaya gətirdik. O qədər olur ki, hətta qiyməti qaldırıblar, parlaşmışı, 2 lira qaldırıblar, 3 də sanki belə, bizdən belə direktörlərdən elə bir oynayıblar. Görüblər ki, istəyirik sanki sonuçlar yox da, icazə verməyiblər, bıraxmıram, futbolcu bizə lazımdır. Belə hallar çox olur. Ama yani bunun hiçbir ona aidiyyəti yoxdur. Bugüne kimi en azından biz bu futbolculardan gəldik, bu səviyyəyə bir yerə çıxmışıq və bunlarla da zaten biz yani keçsək də mərhələ çox futbolcu biz oraya sahaya sala bilməyəcəyik. Yəni böyük bir limit də vermirlər. Mən bir halda dəyişiklik etmək istəyərdik, amma yəni mən yenə deyirəm ki, bəlkə bu İnanmıram futbolcular belə düşünürüm. Əlində olan futbolculardan narazıyım deyil. Şimdi daha bir yaşlaşdırmak üçün bu adımlar atmaq istəyirəm. Doğru, Eintrachtın oyundan çox belə danışdıq, amma əsas məsələ yəni yenidən Çempionlar Liqasına düşmək üçün təbii ki, çempion olmaq lazımdır, amma hazırda Qarabağ ikinci pillədədir. Yəni bu mövsüm Murad Musayevin vaxtında da Sabahla Qarabağ arasında çox gərgin mübarizə getdi, amma sonunda Qarabağ qalib ayrıldı. Bu mövsüm necə? Yəni o çempionluqdan daha da bir narahatçılığınız varmı və yaxud da yəni bu liderliyi yenidən geri qaytarmaq üçün hansı planları çizirsiniz ki, yenidən Çempionlar Liqasına düşə biləsiniz? Normal prosesdir. Məndə hər il narahatsızlıq olur. Yəni istər Sabah olsun, istər Neşli olsun, istər Geri olsun, istər digərləri olsun. Ona qarşı həmişə bir narahatsızlıq olur. Narahatsızlıq o vaxt olur ki, biz çempionluq təmin edildən sonra. Amma ona kimi bizim narahatsızlığımız istənilən rəqibə qarşı olur və bu komandalar iddialı komandalarla bunların istəkləri, həvəsləri həddindən artıq çoxdur. Biz hər bir komandamızın uğuruna bir sevinirik. Yəni, istənilən komandada, belə deyək, istənilən yenilik olsa Azərbaycan çempionatında bu əlavə bir futbola, belə deyək də, sevgidir, əlavə bir kütlənin, əlavə bir güclənin Azərbaycan futboluna verəcəyi bir gücdür. Amma biz öz iddiamızda əlbəttə biz əl çəkmirik. Bizim əgər şansımız varsa yenidən çempion olmalar, sonraki buluşacaq, sonraki mübarizə aparacaq. Amma futbol, mən yenə ki, biz heç bir klub məcbur deyil ki, və yaxud onlara deyilmişsən ki, mütləq çempion olmalısan, hər il sən çempion olmalısan deyə belə bir qanun yoxdur futbolda. İstənilən çempionatda lider dəyişir, istənilən çempionatda çempion dəyişir. Ona görə hər çempionat, hər böyük ligalarda bunu görürük və bu o demək deyil ki, əgər bu il Qarabağ və yaxud digər Real Madrid və yaxud Barcelona, hansısa Manchester City çempion olmadısa gələn öz iddiasına əl çıxacaq və yaxud sonraki öz iddiasına əl çıxacaq, belə bir şey yoxdur. Sadəcə biz daha ciddi olmalıyıq, daha diqqətli olmalıyıq, çünki qarşımızda çox gərgin çempionat keçir və çox ciddi rəqiblər var, iddialı rəqiblər var və inkişaf etmiş və ümumi gələcəyi planlaşdıran bir rəqiblər var. Ona görə biz buna ancaq sevinirik. Buyurun. Qurban bəy, o sual aldı ki, çempionluğu Neftçiyə uduzduğumuz ildəki Neftçi daha təhlükəlidir, yoxsa indi birbaşa rəqib olan Sabah daha təhlükəli hesab edirsiniz? Biraz belə mənim fikir bildirməyim biraz düzgün olmaz. Mən özümü istəyərdim ki, daha təhlükəli olar biz daha təhlükəli olar. Ona görə amma ümumi istək hər iki komandada çoxdur, həm o vaxtda Neftçidə, həm Sabahda. Bütün komandalara baxsan belə ən azından hamı Avrupa'da oynamaq istəyir, en azından hamı Konferans Liqada oynamaq istəyir. Ona görə bəlkə bugün belə deyək də bizi inşallah biraz özlərini gəldilər futbolcular. O son aylarda
Yəni ola bilər ki, çempionata rəqiblərin istəyi bizdən daha çox idi. Çünki bizdə özümüz ən çox gərgin bir sezon keçirdi. Yəni 53 gündən, 4 gündən bir oyuncuların psixoloji yorğunçuluğu istər-istəməz son oyunlarda hansı ki 2 oyunda məğlub olduq Çempionlar Liqasında bizə olan baskılar, yəni futbolçulara, komandaya olan baskılar futbolçulara biraz çox təsir eləmişdi. Yəni bu biraz bizim belə deyək də ümumi enerjimizi aşağı salmışdı. Psixoloji olaraq biraz hazırlığı aşağı düşmüşdü. Amma hər bir halda sabah həm oyunla, həm dediyim kimi qarşı sabahı düşünərək bir iş qurub, bu hamımız üçün belə deyək, idman prinsipləri baxımından bizim üçün təhlükəlidir, amma ümumi Azərbaycan futbolu üçün sevinirəm ki, belə bir qarşımızda belə bir iddialı klub var. Eləcə də digər rəqiblər, hansı ki, Neftçisi olsun, Zirəsi olsun və digərləri, hər bir, yəni belə, nəyi demək istəyirəm, çempionatda sanki bütün komandalar iddialıdır, təkcə yer tutmaq üçün yox, Qarabağa qalib gəlmək üçün, Sabaha qalib gəlmək üçün, Neftçiyə qalib gəlmək üçün get-gedə bunlar hamısı daha yaxından bizləri tanıyırlar və daha da inanlı bizə qarşı mübarizə aparırlar. Həbib Bey, 2026-cı ildə ilk görüşünüz ilə futbolla bağlı hədəfiniz, arzularınız xüsusilə yəqin ki, Azərbaycan çempionu olmaq, ölkə kubokunu qazanmaq və yenidən Çempionlar Liqasının qrup mərhələsində təsviri qazanmaq. Yəqin ki, bu üç hədəf bu. Maraqlıdır, şəxsi həyatınızla bağlı, özünüzlə bağlı üç arzunuz nədir? 2026-cı ildə. Şəxsi həyatım ümumən belə futbolla bağlıdır, belə baxsaq. Ümumən dediyim üç arzu, mənim ümumiyyətlə arzum həmişə olub ki, futbolda, belə deyək, sizlərin inamını itirməmək, Azərbaycanın inamını itirməmək, şərt deyil çempionlar, şərt deyil kubokalar və yaxud Çempionlar Liqasında uğraşacaq. Sadəcə inam həmişə qalsın mənə qarşı, güvən həmişə qalsın. Bu mənim üçün həmişə çox böyük amil olub. O ki, qaldı şəxsi həyatda, əlbəttə ki, biraz mən barı danışmağı məsələlər çox da xoşlamıram. O başqa bir, belə deyək, yerli başqa bir aləmdir. Ona görə hər yerdə istəyirəm ki, güvənli gitməsin. Rüyan xanım. Qarabağ üçün ötən il çox yoğun bir gərgin bir gecə duyduq. Özünüz də qeyd etmişsiniz ki, komanda çox yorulur. Elə komanda yorulursa, kənar arxasında olan bir şəxs kimi siz daha çox yorulmuşsunuz. Komandanın qış vasiyəsində bir neçə gün istirahət etmək imkanı oldu. Bu müddətdə siz futboldan uzaq qala bildiyiniz olsa? Futboldan uzaq qalmaq mümkün deyil. Hara getsəm, yenə də futbol müzakirə edirlər. Hara getsəm, yenə son vaxtlar məğlubiyyətləri müzakirə edirlər. İstər yaxınlarım olsun, istər dostlarım olsun. Bir neçə nəfər çıxmaq şərti ilə. Hansı ki, məni başa düşən, belə deyək də, 3-4 nəfər, çox deməsin. Amma qalanlar, belə deyək də, filan kəsin niyə dəyişmədi, filan kəsin niyə belə oldu, o nə bilim necə oldu. Yarı zarafat, yarı gerçək də olsa, bunu bildirirdilər. Əfsə olsun ki, bunlardan qaça bilmədim. Və sonunda deyirlər, yox, başlayanda deyirlər. Deyirlər ki, düzünü sən bilirsən, sən daha yaxşıdır, amma filan şey niyə bilirsən? Yəni, bu bizdə belə deyək də, bir adət ənənəyə çevrilir. Amma bir neçə ən yaxınlarım var ki, bir 3-4 nəfər, yəni bu, hansı ki, ümumiyyətcə var demirlər və ümumiyyətcə daima mənə belə deyək də, mənim yanımda olurlar, daima mənim fikirlərimə, mənə motivasiya verirlər, belə deyək. Qaldı ki, istirahətim, yəni, inanın ki, əgər mən futbolçuların, belə deyək də, sağlam qayıdırlarsa, sağlam olurlarsa hər məşqdə, yəni, onlar istəkli olurlarsa, mənim üçün bu istirahətdir. Mən özüm nə qədər istirahət eləsəm də, gəl görsən ki, məşqim yaxşı deyil, futbolçularım yaxşı deyil, mənim istirahətim belə deyək də, üstünə xərç çəkilir.
Ona görə belə mən həmişə futbolun içində olmuşam və futboldan da belə deyək, kənar qalmağı qoymurlar. Ya gedib tək başqa yerdə olmalıyam, ya da ki, belə də onunla barışmalıyam. Son sual isə var. Qudman müəllim, xəbərlər var idi ki, Zeynəb Qudman tərəf təklif olunubdu. Bu məsələ nə yerdə qaldı, niyə alınmadı? Yox, belə olmuyor. Bizə təklif olunmuyor. Məsələ bir futbolçunun heyətimizə görmək istəyirsiniz. Yəni bizim Azərbaycanın futbol milli komandanın oyunçusudur. Amma hələ ki transfer siyahımızda yoxdur. Dostlar, futbolçularla danışdırmaq imkanımız olacaq. Bu vaxtdan əgər belə də istifadə etmək istəyiriksə, yönələ görə futbolçular da sahaya çıxıb, onlardan da kimlər çıxıb, öyrənəcəyik. Bir suala gəl. Bir sual bizim qardaş qardaşlar. Qurban müəllim, Məhəmməd Rivayət Eylümdür. Qurban müəllim, son günlər mediada İmarət Stadionunun yenidən ikinci sinemalı məlumatı yayıldı. 2028-ci ildə istifadəyə veriləcək. Və sizin fikriniz nədir? İmarət Stadionunda ilk oyun Çempionlar Liqasının ilk oyunu olacaq, yoxsa Azərbaycan Premyer Liqasının ilk oyunu olacaq? Hansını istərdiniz? O günə kimi sağ qalmaq lazımdır mənim tərəfimdən. Amma yəni məncə o tam hazır olandan sonra indi baxmaq lazımdır ki, durum nə olacaq? Məncə fərqi olmayacaq. Yəni bizim üçün elə ilk oyunları keçirsək, elə düşünək ki, o Çempionlar Liqasının finalı kimi qəbul olunacaq. Yəni bizim oradakı ilk oyunumuz. Çox sağ olun.